eşitdim ki, 3 maşını alana bir kukla hediye olur. Polo bakta benzin. O da xalamdır. O da xalası benzin. Kebap qonaqlığı. Biri kebap qonaqlığı verir, biri xalası verir. Mən də polo bak benzin. Hansı maşınlardır siz? 1, 2, 3, 3 tane. Bir Mercedes C-Class. O da Mercedes. 2, 3, kompleksi maşın. Bir de 07 görürüm. Bir de 07. Nədir? Bu nədir pazarda gəlib dayanır? Alba, Mingəçevirin gözü. Bu 07 belə dəyərsiz maşındır ki, xalanı hədiyə eləyirsən. Tez satasın qoy. Sizə aid olan maşın hansıdır? Bizə aid deyil budur, budur. Aha, keçək bu maşının önünə. Yəni bunun təqdimatını eləyək, izləyicilərimiz görsün, ön cərgədə dayanıb. Maraqlanmırlar? Maraqlanırlar, çoxdur, çoxdur, maraqlanan çoxdur. Amma gördüm, dediniz ki, sonda 3 maşını alana bir kukla hədiyə. Hədə kuklada o da o... Hə, var kukla maşında. Xalamızdır, evdədir, verəcəyik. Diabraz motordur. Diabraz mühərrik. Hə, bez problem. Bu maşınlardan gəlib, bu da Mingəçevirdən. Yox, bu İsmailidən. Bu da İsmailidən. 2 dənə Mercedes İsmailidən gəlib, o da bu da. O da bizim. O da 2-3 kompresordur, 13.5. 98-də ikisinin deyilir, 98-də. Hansı məsələtdir? Kimin cibi nə uyğundur ona? O bərk gedir deyəsən, ha. Gedir bərk gedən Mercedes-in yanına. 13.000-ə baxmaya, 15.000-ə özümə başa gəlir. 15.000-ə sizə başa gəlir? Bəli. Ən xod gedən mahnılar kimdə olur sizdə? Bəli, hər bir avadanlığı da var içində. Hər bir şeyin çarşı dolu maşındır. Hər bir olmayan şey yoxdur. Bir maat nə deyilə qoymuşsun? Bir maata kim alsa götürsün. Nəzir verirsin. 98-ci ilin modeli. Bəli. Deyirsən ki, gəl bu maşının arxasına bax. Bəli, bəli, bəli. Bu nədir, turbadır? Bəli, turba kompleksdir. Aha. Qiymətə görə hamı qaçır. Dedə qiymətini dedə qaçmasınlar. 13.500-də deyirəm, yəni bunu görüləşib baxa, amma özüm 15.000-ə durub. Əlaqə nömrəsi deyək. 050-462-58-24. Bu Mercedes harada baxmaq olar? İsmailidə. Baxalı diski təkərlərdir, bu 17-li təkərlərdir. Çox baxalı təkərdir bu. 17-li? Bəli, bəli. Bu bazar satılmasa, gələn bazara kimi bunu qəşəng, təmizlə. Bəli, bəli. Necə deyərlər, göz çıxartsın. Sən o dediyin o pula dəysin. Dəyəcəkdir, o inşallah alan da peşmə olmaz. 2-4 göz istəyirəm. Ona görə bunu satıram. Niyə görə böyük mühərrik? Çünki ləzzət ondadır. Böyük motor. Böyük motor, liboy bir palajendən çıxırsan, gözəldir, həyatdır, sürən bilirdi onu da. Bəli. Pirvalda daha da çox rahatdır, liboy. Yəni, bu motora görədir də, yəni rahatçılıq. Buna yekun qiymət nə olacaq alıcılarımıza? Valla 11.500 deyirik də. 11.500 manata, 11.000-ə istəyən olsa verərsiniz yoxsa? Verərəm, verərəm. Bəli, ona qədər yəni ki, real alıcılarımız siz də maraqlanın. Heç bir problemi də yoxdur, heç bir. Əlaqə nömrəsi deyək. 070-248-98-94. İli 2005-dir. Maşallah, güləriz bir maşın sahibidir. Deyir, mənim maşınım satılsa da, satılmasa da dünya aləm vecimə deyil. Hə. Onun yəsini dünya vecimə almayırsa, indiyəkim keyfim də olmuşam. Gənə həmin kimi. Lap yaxşı. Siz neçə edirsiniz bunu ilinə görə? Bunu 5500 deyirəm. 5500 manata. Bu maşın çox yaxşı maşın, uruzlu maşın. Yaxşı üzlər görüb. Bəli. Bu maşından ev tikmişəm. Bu maşın, yəni bu maşın mənə ev tikib. Bəs niyə satırsınız? İndi də dəyişmək istəyirəm. Bir de yukarı kalkmak istedim biraz. Hə, laf yaxşı. İnamarka yoksa ne şükürlük? İnamarka, Mercedes. Mercedes. Bak Mercedes ile burada var da. Söhbətləşin. Yok, qara rəng istedim. Qara rəngdə. Qara rəng. Baron. Maşını da satdıq adı. Qoyuldusa deməli satılmalıdır. Mühərrik de bu vəziyyətdədir. Hər hansı bir problemi var mı mühərriklə bağlı? Yok, yok, heç nə yoxdur. Rəng istəyən maşındır. Quruğu, udarı. Quruğu yoxdur, özüm üçün detalların ikisini dəyişmişəm. Maşın qabağı aşağı idi, şəhər yeri, yəni zavallıq eləmişəm. Yəni maşının dik olması detalların dəyişmişəm. Hə, laf yaxşı. Salona baxaq. Quruğu yoxdur, parkabilyoda gözündə yalnız zavallıq. Qazan tükümüzü aparırlar, bax. Hə.
son tiki mazgala gedirdi elden. Buradan salamlarımızı çatdıraq. Adınız necə oldu? Samir. Samir. Laf yaxşı. Orenburg şəhərində yaşayan, bizi izləyən dəyərli dostlarımızı biz Göyçay Avtomobil Bazarından salamlayırıq.